Bir neçe gün bundan önceki çıxışı ilə geniş müzakirəyə səbəb olan 2-ci Qarabağ müharibəsində iştirak etmiş Qazi Nahid Məmmədov bildirmişdi ki, döyüşlərə könüllü qatılıb və geri döndükdən sonra heç bir müəssisədə iş tapa bilmir. Məsələ ilə bağlı kanalımıza qarşı tərəf mövqeyini bildirən Cəlilabad rayonu Kommunal Müəssisələr Kombinatının direktoru Həbullah Mirzəyev qeyd edir ki, Qazi Nahid Məmmədov və qardaşı müqavilə əsasında müharibədən öncə sözü gedən müəssisədə çalışıb. Eyni zamanda ata və anası da hal-hazırda orada çalışmaqdadır. Müsahibimiz onu da əlavə edir ki, Nahid Məmmədov bu zaman kəsiyində onlardan bir iş istəyində olmayıb. Eyni zamanda belə bir xahiş və ya tələbini dost iş xətti vasitəsilə bildirdiyi zaman yenidən işlə təmin olunacaq. Həbullah Mirzəyev hal-hazırda 30-dan çox 2-ci Qarabağ müharibəsində iştirak etmiş şəxsin bu müəssisədə çalışdığını və istər insani nöqteyi nəzərdən, istərsə də dövlətin tapşırığı ilə həmin şəxslərə xüsusi güzəşt və imtiyazlar verildiyini də qeyd edir. Mən Mirzəyev Həbullah Əliyaoğlu, Cəlilabad rayon Kommunal Müəssisələr Kombinatının direktoru. Məmmədov Nahid Samədin oğlu, bir də ki, Məmmədov Amid Samədin oğlu. Deməli, 2019-cu ildə işçilər işə götürülən zaman müqavilə müddəti 2 aylıq olurdu. O, həmin 2 aylıqdan səmərələniblər. Məmmədov Nahid Samədin oğlu, deməli, 2-si 6-cı ay 2020-ci ildə işə götürülüb, 7-si 8-ci ay 2020-ci ildə işdən çıxarılıb. Məmmədov Amid Samədin oğlu da eyni qaydanın 02-si 6-cı ay 2020-ci ildə işə götürülüb, 07-si 8-ci ay 2020-ci ildə işdən çıxarılıb. Və işte onlar müqavilə qol çəkən zaman, eyni zamanda bunların ailə, ata-anaları da dost iş xətti ilə Cəlilabad rayon Kommunal Müəssisələr Kombinatına çalışır və hər ayda 250 manat, təmizcə 241 manat əmək haqqı alırlar. Hər biri 241 manat əmək haqqı çıxarılır. Və bu, deyək ki, avqust ayında işdən çıxarılıb, sentyabr ayında müraciət edib, vətəndaş müharibəyə girib. Müharibədən qayıtdıqdan sonra bu adam təzədən məşğulluğa müraciət etməlidir. Eyni qaydada prosedur qaydalarla sənədlər toplamalıdır, verməlidir məşğulluq mərkəzinə. Və məşğulluq mərkəzi onu təzədən işə götürəndən sonra göndərməlidir dost iş mərkəzinin xəttindən Kommunal Müəssisələr Kombinatına, həmin adam da bu müəssisədə çalışmalıydı və əmək haqqını almalıydı. Müraciət eləməyiblər. Bizə ümumiyyətlə, yəni ki, məşğulluğa müraciət etməlidir. Hansı ki, sənədlər hazırlanmalıdır, verilməlidir onlara, prosedur qaydalarına əmr verilməlidir. Yalnız biz vətəndaşı əmr veriləndən sonra görə bilirik. Əmri varsa biz onu eyni zamanda bunun telefon nömrəsi gəlir bizə. Telefon nömrəsi zəng edib müraciət edirik ki, xahiş edirik sabahdan birisi gündən bu gündən işə çıxasın. Müraciət edirsə işə götürüləcək, ondan sonra yenə işləyəcək, köməkli eləyəcək. 30-a qədər şəhid ailəsi, müharibə iştirakçısı və qazi. Eyni zamanda 8 nəfər özümüzdən hərbi xidmətə getmiş qazilər və müharibə iştirakçıları qayıdıb çalışırlar. Üst-üstə belə deyək ki, 30-35 nəfər müharibədən sonra müəssisədə çalışan işçi var. Dost iş mərkəzinin xətti ilə işə əvvəlcədən götürülmüş və yaxud da sonradan götürülmüş. Müharibədən sonra da 22 yoxsa 23 nəfər işə götürülür və bugün çalışırlar onlar. Hətta inanın ki, eləsi var, əlində çəlik gəlir və bacardığı qədər işləyir. Biz ona şərait yaradırıq, yəni biz ondan belə yararlanmaq yox. Sadəcə olaraq işə gəlsin, nəyi bacarır onu eləsin. Qüvvəsi qədər istifadə edirik və qüvvəsini artıq ona iş qoymuruq. Nəyə güc çatırsa olunur. Həm insani nöqteyi nəzərindən, həm dövlətin tapşırığına görə o adamlara güzəştlər olunur.